Salam, sizlerin Udulmuş Tarixa Sur kanalında hoş gördük. Mən əvvəlki bölümlərdə səməni sözündən danışdım və onun su ama sözündən formalaşıb onun tərs kombinasiyası kimi mas, nat sözünə çevrildiğini və nəticədə ana, qadın, doğurğanlıq bildirən bir söz kimi Hami-Sami dilində və Hind-Avropa dillərində lüğət bazasına çevrildiğini və həmçinin Yunan və Roma mifologiyasında olan tanrıçaların adına çevrilməsi haqqında danışdı. Və qeyd etdim ki, səməni sözünün kökü olan su ama sözünün tərs kombinasiyası kimi mas sözündə sının talaşması ilə o mat sözünə çevrilib və rus dilində ana mənasına gəlmişdi. Və mat sözündə tının yılaşması ilə o günümüz may adının adına çevrilmişdi. Və may adı Yunan mifologiyasında doğum və bərəkət tanrıçasının adıdır, may. Və biz mat sözünün bir ay adına, bir tanrıç adına çevrilməsini və Rus Slavyan xalqında ana mənasına gələn bir sözün adına çevrilməsindən başqa bir də onun Misirdə izini axtarmalıyıq. Biz qədim Misir tarixinə baxdıqda burada mat adlı bir tanrıçanın olduğunu görürük. Haqq ədalət tanrıçası olan mat. O, Misirdə bilgəlik tanrıçası olan Totun qarısıdır, arvadıdır. Və qədim Misir mifologiyasına görə insan öldükdə yeraltı dünyaya gedir və burada o, Anubisin məhkəməsindən keçməli olur. Və ölən şəxsin qəlbi tərəzinin bir gözünə qoyulur və matın başında daşıdığı dəvəquşu lələyi tərəzinin digər gözünə qoyulur. Ölmüş şəxs bu dünyada yaxşı biri olubsa, bu zaman onun qəlbi lələkdən yüngül gəlir. Nəticədə onun yaxşı biri olduğu, əks təqdirdə isə pis biri olduğu müəyyənləşir. Sonsuza dek yaşayacağım! Bizim dilimizdə də bir fraza var, ürəyi yumuşaq adam. Biz əsasən yaxşı adama, rəhimli adama, mərhəmətli adama nə deyirik? Ürəyi yumuşaq adam deyirik. Bunu yadımızda saxlayaq və həmin bu ürəyi yumuşaq ifadəsinin biz izini harada görürük? Misirdə, qədim Misirdə görürük. İnsanın tərəziyə nəyi qoyulur? Ürəyi qoyulur. Və o yaxşı adamdırsa, bu dünyada yaxşı işlər görübsə, onun ürəyi doğruluq, ədalət tanrıçası matın başından çıxarıb, tərəzini digər gözünə qoyduğu lələkdən yüngül gələcəkdir. Əks təqdirdə isə ağır gələcəkdir. Və biz burada bir neçə məqama diqqət etməliyik. Demək, qədim Misir mifologiyasında haqq, ədalət, doğruluq tanrıçası olan mat başında mütləq bir lələklə rəsm edilirdi. Lələk. Türklər buna tüy deyir. Yəni, tük sözündə kimin yılaşması ilə tük. Məncə bu doğru deyil. Biz buna lələk deməliyik. Niyə lələk? Çünki lələk sözünün kökü el köküdür. Mən əvvəlki bölümlərdə qeyd etmişəm, ön türk dilində yüksəkliyi bildirən el sözü olmuşdu, onun ziddini bildirən isə lə kökü olmuşdu. Lə sözündən biz rus dilində uzanmaq mənasına gələn lejad, ingilis dilində yenə uzanmaq mənasına gələn lay sözünün olduğunu bilirik. Bizim dilimizdə unudulsa da uzanmaq, yatmaq mənasına gələn lay sözü olmuşdu. Biz uşaqlarımızın yatmasına Azərbaycan türkçəsində lay-lay çalmaq deyirik. Yenə təəssüf ki, Türkiyə türkçəsində lay-lay sözü bu və ya digər formada unudulmuşdur, ona ninni deyilir. Lay lay dedi yatarsan, kızıl güle batarsan. Özet olarak biz lə kökünün aşağını, el kökünün isə yuxarını bildirdiyini görürük. Və el sözündən bizim dilimizdə lələk sözü formalaşmışdır. Lələk, yəni quşlar yuxarıda uçur və onun tüklərinə bu səbəbdən biz lələk demişik. Və təsadüfə baxırsınız mı? Misir tanrıçası matın insanın aliliyini, yaxşılığını bildirən simvolu lələkdir. Artıq bu dəvə quşu lələyi idi mi, hansısa bir quşun lələyi idi,
Bu ayrıca təhlil olunmalıdır və bunun nə qədər əhəmiyyətli və əhəmiyyətsiz olmağı bu zaman görsənə bilər. Lakin ümumilikdə matın başında daim bir lələklə təmsil olunmuşdur. Və bu lələk ölüm məhkəməsində insanın qəlbi tərəzinin bir tərəfinə qoyulur və lələk digər tərəfinə qoyulur. O el kökü ki, o lələk sözünün kökündəki el kökü ki, el və ök sözü birləşərək elök Allah sözünə çevrilir. Bu da maraqlı bir məqam kimi qalsın kənarda. Yenə bu haqda, bu ikisini birləşdirib bu bölümdə danışmayacaq. Amma biz ümumilikdə Misirdə haqq, ədalət, doğruluq tanrıçası olan matın başında bir lələk olduğunu görürük. Və bizim dilimizdə yaxşı adamlara yumşaq ürəkli adam deyildiyini görürük. Və bundan da qəribəsi nədir? Misirdə olan doğruluq tanrıçasının adı mat. Hansı mat? Rus dilində aniya mat deyilir. Bu ana Yunanlarda doğurganlıq, bərəkət tanrıçasına çevrilib, amma Misirdə isə haqq ədalət tanrıçasına çevrilib. Niyə? Mən əvvəlki bölümlərdə umurta rubrikası çəkmişəm və umurta rubrikası çəkdikdə qeyd etdim ki, yumurta sözünün kökü umurt dolmuşdu, murt dolmuşdu və onun saytı sağa keçən mort kökündən ölümü bildirən sözlər formalaşmışdı. Və ən əsası, umurta sözünün kökü olan umur hissəsindən ərəb dilində ömür sözü var və umur sözünün tərs kombinasiyası remo olaraq yenə hami-sami dillərində və akkadcada ana bətni deməkdir. Və remo kökündən Ərəb dilində rəhim və rəhman sözləri formalaşır. Rəhim və rəhman sözləri nədir? Allahın sifətlərindəndir. Allahın rəhim və rəhman olan sifətləri sən demə ana bətli ilə. Dolayısıyla bir ana ilə, dolayısıyla bir umurtda ilə eyni kökmüş. Yəni qədim insan, ən qayğıkeş, ən rəhimli ona qarşı olan bir varlığın yalnız ana olduğunu görür. Və bu səbəbdən də Tanrının Rəhim və Rəhman sifətini bu köklə ifadə etmişdir. Və biz bu məntiqin davamı kimi Misirdə haqq ədalət tanrıçasının bir ana sözü ilə, bir mat sözü ilə eyni olduğunu görürük. Mat. Bunlar bir təsadüfdür mü? İndi məlum olurmu ki, niyə Misirdə haqq ədalət tanrıçasının adı matmış? O mat göydən təsadüfən düşmüyüb, zəmbillə düşmüyübmüş. O elə ana deməymiş. Tanrının sənə qarşı rəhimli olması, ədalətli olması yalnız bir ana tərəssi ilə ölçülə bilərmiş. Necə ki, ərəb dilində remu, ana bətni deməkdir və bu kökdən rəhim və rəhman sözü formalaşır və bu Tanrının sifətinə çevrilirsə, eyni ilə, eyni məntiqin davamı kimi mat sözü Misirdə ədalət, doğruluq sifəti kimi qarşımıza çıxır. Artıq Misirlər daha sonra bunu mu tanrıçıya çevirib, yoxsa o tanrının sifəti kimi var imiş, biz onu doğru oxumuruq. Bu ayrıca təhlil olunmalıdır. Lakin biz tarixə geniş mənzərədən baxdıqda görürük ki, əslində İslamda, səmavi dinlərdə tanrı və onun sifətləri var. Quranda tanrının Allahın sifətlərindən biri rəhim və rəhman olan sifətidir. Lakin bu onun dişiliyinə dəlalət etmir. Və eyni ilə Misirdə olan Matta Tanrının ədalət, doğruluq sifətindən başqası deyil. Artıq rəsimli yazılar dönəmi olduğundan mı Misirlilər onu qadın formasında çəkib, biz onu sonra Tanrıça demişik və ya Misirlər özləri zamanla tarixi doğru oxumayaraq, inancılarını azdıraraq, təhrif edərək Tanrının ana sifətinə, qayğıkeş, rəhim, rəhman, mat sifətinə Tanrıçamı deyib, bu ayrıca təhlil oluna bilər. Lakin artıq nəyin hardan hara necə getdiyini biz görə bilirik. Biz görürük ki, bir səməni sözündən nas sözü formalaşır. O xalqa, doğurğanlığa çevrilir, qadına çevrilir. Baharın yenidən doğacağı aya, Nisan ayına çevrilir. Həmin səməni sözünün tərsi kimi mas kökündən Sının tılaşması ilə mat sözü formalaşır və ananı, qadını bildirir. O, Rus Slavyan xalqında ana olaraq qalır. Yunanlarda həmin mat sözü yılaşaraq
bir tanrıçaya çevrilir və doğurganlığı bərəkət tanrıçası kimi qarşımıza çıxır. Misirdə isə o, haqq ədalət tanrıçası olan mad kimi qarşımıza çıxır. Və bütün bunların möhrü sən demə bir səməniymiş. Səməni. Səməni, səməni, saxla məni, hər il düzərdərəm səni. Səməni, ay səməni, saxla məni. Səməni, ay səməni, saxla məni. Demək ki, biz min illər ərzində səməni düzərtmişik və səməni də bizim min illərimizi, qan yaddaşımızı özündə qoruyub. İndi bu nəğmə təsadüfən mi deyilir? Yoxsa min illərdən üzüb yana əcdadlarımız elə həqiqətən səməni ilə bir saziş mi bağlayır? Yoxsa mən bu günü sadəcə olaraq bu dediklərimin təsiri ilə səməni daha da qutsuyuram mı? Bax, inanc bu qədər sadə və bu qədər qəlizdir. Biz bütün məsələlərə olduğu kimi baxsaq, nə onu ucuzlaşdırsaq, nə olduğundan baha görsək. Hər şey açıq olar, aydın olar. Biz indi səmənli olduğundan artıq dəyər vermədən hər il düzərdəcəyikmi? Səmənlinin haqqını verəcəyikmi? Axı səməni haqqını verib. Bizi və əcdadlarımızın min illərini doğrudan da saxlayıb. Səməni, ay səməni, saxla məni. Bizi qərar verin, səməni masumdur mu, günahkardır mı? Onu asaq mı, əfm edək? Mən Rəşad Tahiroğlu unudulmuş tarixinizi ilə sizinlə. Görüşmək ümidilə. Səməni, ay səməni, saxla məni.